Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Çəkilişimiz Qarabağ döyüşçümüz Natiq qardaşın həyətindədir. Sabahınız xeyir, sabahınız xeyir. Bugün dəyərli izləyicilər, Natiq qardaşın evində əsas ustamız və əsas ustamızın komandası tərəfindən evimizin beton başı betonu sökülür və dəyərli izləyicilər, dünənki çəkilişimizdə qeyd etdik ki, bir maşın Şebel sifariş vermişik, artıq Şebelimiz də gəlibdir. Ustalar da isə öz işlərindədir. Natiq qardaş, sabahın xeyir, necəsən? İzləyicilərimiz biraz irad tutub ki, Natiq qardaş biraz uzadan danışsın ki, səsini eşidə. O cür insanı səsini eşidə bilmirik biz. Oldu, sağ olun, Allah köməyiniz olsun, hər şey yaxşıdır. Təşəkkürlər. Salam edirəm bütün izləyicilərimizə. Təşəkkürlər, təşəkkürlər. Deməli, sizə qeyd etmişdim, 2000 rubl qardaş Saratovdan səhv etməmişsə vəkilat göndəribdir. Hələ də pul götürə bilmirik, Natiq qardaş. Yəni, banka səhər-səhər getdik. 76-cı adam idi, o da gəlib saat 4-5-ə çatır. Canınız sağ olsun. Onun üçün də qayıtlı bir də işlərimizin başına inşallah görək nə yarırıq. Sabahınız xeyir, Şahnaz bacı necəsiniz? Allah şükür. Bəli, dəyərli izləyicilər, simentimiz də artıq gəlibdir. Dünən 22-də siment sifariş vermişdik. Görək sayı düzdür mü? 2, 4 Əsəd əmri, simenti saymışsın? Hə? Nesdə nə idi? 20 2, 4, 6, 8 Çadır bir dənə verilə sayını bu, ha? Buna nə gələ bilmədim? 2, 4, 6, 8, 10, 12, 14, 15, 16, 17, 18, 19 Bir axıya varam. Hə? Biri apanla varam. Hə, o köhələ işlədirsiniz? Hə. Ay, səni verənə qurban. Şey, daşda eləməmiş, yaxşı idi. Eləmi? Hə. Həyəla, həyəla. Şey, biz dediyimizdən deyilmi? Hə. Elə biləm biraz yekədə axır. Yox, yox, yaxşıdır. Elə? Hə, yaxşıdır. Əla. Axırda Şahnaz bacı. Baba, bolu komod yəsə. Hə, epu. Qapını bacana. Şebelimiz boldu. Ev işiq təmiz tutandan sonra bunu Allah gözə qapıya yayacaq. Qapın daha da səliqəli olacaq. İzləyicilərimiz bax son 3 gündür sizin bax bu səliqə səhmana qiymət verir. Ancaq bizə nə zəhmət olmasa bərgə bacı. Sağ ol. Həqiqətən bax olanı deyirəm mən. Ki Şahnaz bacı qəşəng səliqə səhman. Ancaq bax bu güllərin burdan çıxardıb, Allah qoysun, yerini dəyişməyin məqsədə uyğun. Mən də əkdim, amma məhdiyib. Prost mən dəkdim, dedim, bura çıxan qoyulacaq, əhməsir, ona buna əkdim. Yəni, bunu çıxardıb, o, okey. Həmin evdən aral olmağa yaxşıdır, həm də bunun gələcəkdə sıvağızadır olanda məcbur olur. Hamısı çıxardım, yoxsa bir dənə var mı? Elə hamısı çıxardı, bura biraz uyğun deyil, bura əkməyin. Bax, bura əkə bilərsən, bacı. Bax, burdan kəndər tutub, səliqəli. Ya bax bu arxaya elə bilən burdan qəşəyə çəkə bilərsən. Elə buranı elə güllük. Hə, o ökürəm. Hə, ora biraz həmin onun divin sulayanda bin öyrəyə ziyanlıq vuracaq. Xəsə yaraşlığa görə ora etdim. Həm çardaq dini də onlar. Eləmi? Hə. Heç olmasa belə də eləmək olar da. Bir metr bərdə nə isə? Hələ indi bu dəqiqə ehtiyac deyil. Bu dəqiqə torpaq. İstədilər prostu. Xoşum gəlib çardaq göndəm. Hmm. Bir evə yaxın deyə bu meşəsi ziyanlıq eləyəcək. Amma demişəm ki, ev gülləri var, qam gülləri. Demişəm amma ən gözəl gözünü bir dənəsini gətirmə. Bizə düşmürək, yerişəndir qardaş, sizə yəyir. Siz görəmək, xoşunuza yiyər, evdə xoşunuza yiyər. Hə, gül xəstəsiyib. Bir də söz deyəm, şərh bölümdə yazsınız siz. Hə. Axşam siz yazmışsınız, evimiz tikəsin, Ordubadlı dadaşın adından qurban keçəcək. Axşam da mənim niyyətim budur. Bütün qoy ordumuzda düzsün. Evimiz dişisin, tutarsın. Mamam birini kəsəcəkdir. Bizim özümüz də dadaşın adına gidərdir. İnşallah. İnşallah. Allah təşəkkür edirəm. Bir də dəyərdə də izləyicilərimiz də bilərdi sizin şərh bölümündə. Nə yedir sizdə at familiya? Natiq Bağırov. Natiq Bağırov. Bəli, dəyərdə də Natiq Bağırov. Çox oxumuşum. Bir prost tanıdığından deyə bilmirəm. Yox, yox, o izləyicilərimiz bilsin də orada. 5-6 dənə şərh görmü yazmışam, dəyənmadım. Elə mi? Yazmışdı, xoşda yazmışdı, mən də ona yazdım. Qız bacarmıram, elə. Rəqabətiniz olur? Həftə sonu oradan, ayrı. Elə mi? Altı bazar? Altı bazar, hə. Qaqanın əlinə nə olur ki? Bunun əlini qarğı kəsdi. Baxım qaqa, qarğı kəsdi. Qarğı kəsdi, əli dərd.
Yod da, derma da vurulur. Derman vurdum, yod vurdum. Spirt vurdum, nəxəm qan yedir, bir litr qan yedir. Gək yaparaq həkimə göstərir. Baxım qoqo. Gecən artı yaparaq, şişdi bıraq. İndi açdıqca buna var işin qədər. Bax, açdıqca qan şişdirir. Dedim, aparaq, tikiş bıraq, o da qoyulur. Yerə aparaq, həkimə gücdür, tikiş bıraq, qoyulur. Ay bacı, ət demişdiniz mi ha? Büyünlük yola girerim. Vay vay vay, nəxəriyyat mı çıxdı? Büyünlük ki, bizə kurbanəti getmişdiler. Elə mi? Hə. Hə, oldu. Kurbanəti, Allah qəbul edir. Hə, sabahları mən arxaya getirəcəm. Ayrı nə lazım olsa deyərsiniz. Yox, hər şey var. Hə, lazım olanı deyərsiniz, WhatsApp-da yazıb deyərsiniz. Hələ bizə nə əti yazdı? Yaxşı, çox gözəl. Allah ömrünüzü verəsin, bizə alış görmürsünüz. Allah razı olsun bacı. Bu gün yalardır, bizə alış gördünüz. Allah, helal hoşunuz olsun. Sağ olun, sağ olun. Kəlbara, Məşədə qardaşımız başkəd. Ümumiyyətcə, kim dəstək olur, mənəvi, maddi hamısını Allah sağına sağ eləsin. Başda da Ordubadda dadaşımız olmaqla. Çox sağ olun. İlhamı deyən gətmişsə? İlhamdır. Kimdir be o? Arzumandır, qardaşı oldu İlhamın. Belə? Hə, elə bir mekandır. Aynen, qonç çək sonra vurun da, qardaş. Hə, heç nə, heç nə. Sabahını sür. Yorulmayasın. Qardaş, nə tərsən? Sağ ol, qadan almış. Həsədən, mənim yadımdan çıxıb. Sən yadında ola, buranın tirlərin altı üstü almışdıq. Yox. Sən Allah. Üstü almışıq altı. Üstü almışıq altı. Əldə birini almışıq da öbürün keyif. Elə? Fərqi yoxdur da altı üstü eyni saydadır. Fərqi yoxdur. Eləmi sən Allah. Sevinmişdim ki. Elə bir gedirəmiş, gedirə salamatçı. Bizim gedirəmiz də yoxdur. Vay, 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 vay. Bura, bura gəlməkdə bilsən də, bura tərtər qədər yollu paçdır. Dadı bərdədir. Görürüm, buradan... Matik, onunla konuştu, vedere tapa bilersen kardeş. Şöyle... Değerli izleyiciler, Günel Bali'ye yardımlarımız gelmekte devam edir. Təxminən 10 nəfərə yaxın şəxs. Gecə saat demək olar ki 2-yə qədər dəstəklər gəlibdir. İnşallah bugünkü videolarımızın birində, yəni ola bilsin ki bu videomuzun, ola bilsin ikinci videomuzun sonunda səsləndirəcəm kimlər hansı dəstəyə göndəribdir. Ay, nə də bilməmiş ki, Əsədəmi. Deseydin valla, 2 tanesi, 3 tanesini alıp getirirdik kapro. Hı? Bir tane o, götürdüm çıktı. Kapron vedire, yol o kadar uzaktı buranın yolu. Özde kırın tavayı oldu, natık yolunuz. Hələ düzeldirler, hər düzeldirler. Bura gelip gidene kadar bir öyünü gelir. Dabak verildi, bir daha dabak salya maşını gelirdi, 7-10 metrikten çıkardı. İki de düzeldirler, çok düzgünlerdi. Göm göy seni gedevə. Gedevə də nə balam, gedevə də. Qan yox deyəsə. Gedevinizə, qaqa, gedin evinizə. Qan mı? Bax, qaz yarırmı, ev istidin var. Qaz gəlliyəm, bax odun aldılar. Niyə? Nəsə. Kim aldı? Yuxarıdan aldılar. Keş güclü xorundan, biraz zəif. Ümumi alınıbdır. Amma hə, o pəncərəni tutandan sonra demirəm 5 ilə qoyum paydı. Pəncərəni elə. Qaşqınlar gəlmişdən hördüdüm pəncərəni. Molla gəlmişdən öyrən öldü. Hə, hördülər. Şimdiden biraz dönemler oldu. Çok sağ ol.
Saysın, gedin saysın. Bak aç. Gedin saysın, biz de tazeşmişiz. Deməli müharibə başlayıb. Tərəndən bax torpağın hamısını daşıdım ki, o havalanmanın həzanı qavarını alam. Bir o arxada o qəlbə tikili kubiki özüm tikmişəm. Özün tikmişsən? Özüm. Ayaq yolunu. Hə, Allahım. Öz əllərlə tikmişəm. Öz əlimlə. Ayaq yolunu. Hə. Bir görüm bura zəhmət olur. Hansı hamı keyfimi pozdu ki, sən onu niyə falan üstündən tikmişsən, o çıxır. Amma 20 santı içərdən torpaq yeri qoymuşam. Və mən hava yerə demədim axı. Ölmüşdüm mən səzdən dəyirsiniz. Maşallah, qəşəyə də hörgü hörmüsən. İndi söhdüm bura qədər də bax, in gördü bax. Hmm. Yenə kubiki daşaq. Qəşəyə hörmüsən, bağlamalarını da mısın? Qaydasında qoymuşsun. Bağlama olan yer olub da olmayıb da, axı baltasız eləmişəm. Hmm. Balta. Deməli, bir tərəfdən iki uşaq tuturdu. Gözlə içirərsən tutan. Bir tərəfdən kubiki uşaqlar tuturdu, bir tərəfdən mən tuturdum. Bunu başdan ayağa tikdim ki, bu müharibənin həyəcanını, dadını bilirdim ki, onsa bir tezliklə qutaracaq. Hmm. Bu müharibə bir aya, iki aya. Bax, bu həyat kimindir, at? Atam. Hə, ata evindir ora? Hə, hə. Maşın da atayındır? Qardaşımın, balacan. Hə, hə. Atam alır. Deməli, sənin həyatın elə bax budur. Burada, məhlə, orada sən deyil. Hə, durpaya qədər, qaz durpasına qədər. Mənim də prostu setka yoxdur, də. Hə, yəni böyle başa qədərsən? Hə, hə. 12 sot harada səyirdi, 11-12 sot. Hmm. Heç olmasa kartof zəd var, əkmək olardı. Suyu yoxdur yoxsa? Bir dəfə əkdim, yox, nasos var. Bir dəfə kartof əkdim, haradasa 150-160 kilo. Hə. 40 kilo, 50 kilo verdi. 160 kilo əkdin? Hə, hə, vermədi, bar vermədi. Onun üçün da adətən bir salat üçün olanları biz hazırlayırıq. Xiyar, pomidor, lobya. Hə, yay əkdim. Hə, yay əkdim. Qazıram özüm öz əyğimlə. Yerə şeylər əkirik. Deməli, dəyərli izləyicilər, Natiq qardaş bizdən xahiş etdi ki, qardaşın, yəni Saratovdan qardaşa 2000 rubl vəsait göndərmişdi. Natiq qardaş xahiş edir ki, ona ət alarsınız və 4 dənə vedrə. Biz hal-hazırda 4 dənə vedrə almışıq. Yəni, biri 3 manat 50 qəpikdən 14 manat vedrəyə vermişik. 25 manat ətə, 5 manat isə taksiyamızə verəcək ki, aparıb bu, deməli, bazarlığı çatdırsın Natiqlə. Ağam, onu çatdır Natiqin evinə. Hə? Dəyərli izləyicilər, biz hal-hazırda Samayın Önənin həyətindəyik. Sabahın xeyir, Samayın Önə. Necə sən nə var? Qoy yadımdakən qeyd edim. Seyid əmi bizdən xahiş edib ki, Samayın Önədən soruş gör. Qızıl İdrislə onların qohumluğu var. İdris kimdir? Qızıl İdris, Ağdamda. Elə? Yox. Hə, i̇ndi deyirsən, Bəli, dəyərli izləyicilər, Seyid əmi 1000 rubl Günel bala üçün elə bu gün bu dəqiqə vəsait göndərdi. 3000 rubl Yevlaqlı qardaşımız göndərdi və digər şəxslər də vəsaitlər göndərdilər. Deməli, inşallah yəqin ki, ikinci videomuzda səsləndirərəm. Cəllabat sakinləri də Günel balaya dəstək olubdular. Başda Sənan qardaş, yerinəsi qardaşı və dostluğu tərəfindən dəstəklər olsun. İnşallah videomuzun son, ikinci videomuzda səsləndirəcəm bugün kimlər hansı vəsaiti göndərişdi. Şamxal! Çəkmirəm, nə qədər Samaya xalaya bir gün aynı material götürmüşsən? Hə? 12 manat. Faktura var səndə, mavidə gizlənirsən, bizi də cəmaat da deyir ki, bunlar nətər iş görürlərsə bir-birindən gizlənirlər. Dədənə nə vay. Heç gör, müşbik gizlənir. Müşbik, yadına gəlir o vaxtı. Əlini saxla bir kəlmə, bir məsələni bölüşüm. Yox, yox. Ayrı, o köhnə söhbətdir, 28 ilin söhbətdir. Deməli, dəyərli izləyicilər, o vaxtı bu kəndin uşaqları samodelini tapança düzəldirdilər. Gekdi, nə bilim, traktor farsunqasından. Müşbikdə də bir tapança var idi. Deməli, yəni qanunu güllə atırdı, yəni tapanca gülləsi. Bir gün küçənin uşaqları bir toyuq yeyən iti tutmuşuq. Samayın önə. Bir yumurta yeyən daha doğrusu it var. Müşbikdən can əlini saxla, bir deyə qalıb söhbətdir. Deməli, bir dəqiqə deyən, mən ölüm qulaqası olan söhbətdir. Deməli, Samayın önə, küçənin uşaqları yığışmışıq, bu iti edam edirik.
qanmırıq da, hamımızın 5 yaşımız, 3 yaşımız var. Yumurta yeyir. Yumurta yediyinə görə iti elə döyürük, elə döyürük. Bu Müşü xalam oğlu gəldi, Müşünün onda olardı 17-18 yaşı. Nəysə gəldi, hərəmizə bir təhbih, bir şillə. Sizin Allahınız, billahınız yoxdur, adam Allahın heyvanı belə döyər. Uşaqlar dedi ki, ay Müşfiq əmi, yumurta yeyir. Müşü dedi, nə yeyir? Dedi, yumurta. Müşü tapançadan çıxartdı, Samet elin üzərimə tapançaydı, amma qanunu güllə atırdı da, 8-9 güllə atırdı. Müşü, yadına gəl, itə restinə güllə vurdun. 7-8-dən. And olsun Allah'a samayla, iti, Allah günahımızdan keçsin. İti iki yerə böldü güllə, yəni bu yumurta yeyirmiş belə. Amma biz halbuki o indi yediyimiz çörək, itin çörək. Hə, amma Müşfiq rəhəmli adamıydı, o iti elə bir... Qoymadı ağaçdan döyməyə ki, Allah ağır gedir. Amma güllə ilə iki yerə böldü ki, bu nədir, bu yumurta yeyir. Mən bilmirdim də, elə cəmatın tiyoğun cizəsini yeyir. İç uluyub, Allah çörəyi göyə çəkirmiş. Ana yuxa bişirirmiş. Hə. Üzür istəyirəm, uşaq özün duruyanda götürür yuxanı elçək. Uşağı sevməyə. Estağfurullah, Allah, mən nəyəm sənin qarşında? Onu eləyəndə böyründə iç varmış. Allah çörəyi göyə çəkəndə iç uluyu və yəqin qaldırıb belə göyə. Allah çörəyi göyə çəkəyir. Biz yediyimiz çörək. Biz bugünə qədər nə çörək yeyirik, bundan sonra da için çörəkdir. Biz içə hörmət bəsləməliyik, İraq üzümüzdən. Nə olar ki? Deyir, içi yəsi ilə sayarlar. Bu da bir misaldır, qadın alın. Amma gəlin hər şeydə Allah'ın koyduğu kanunlardan, Allah'ın dediği Kur'an kelamlarından biraz eşli deyik, özümüze netice çıkardık. Biz bugün de, ben eğer bir işim olursa, deyirəm ki, bak Gülistan iti bura gelende ona para çöre yatacağım ilahi ve Rabbi. Sen özün bu davanı, dermanı menden hepsiyle götür güne. Ben o ite para çöre vereceğim, içti çöre yesin. Onda Allah gene onu kabul edir. Biz başa düşmürük. Qadın alım, gərək neynəsək haqqı, ədaləti əldən verməyək. İnsan haqqı, ədalətinə düz getsək, düz danışsaq, düz yolda olsaq, bizə qorxu olmaz. Allah da bizə rəhm eləyəcək, bəndə də eləyəcəkdir. Bütün yaratdığı bəndiyə Allah özü kömək duracaqdır. Ay oğlum, qadın alım. Amma gəlin. Heç bir-birimizdən nə qeybət eləyək, nə bir başqa sözlər danışaq. Gördüyümüzdən, ancaq bax gözümlə səni gördüm Elşən indi. Deyirəm, Elşən yaxşı idi, şükür Allaha. İşində, gücündə idi. Bunu düzgün deyəyin. Amma bir-birimizə yalan deyib, yalan danışmaq, bir-birimizin əyğımdan çəkmək, bir-birimizə nalayək belə sözlər yapışdırmaq, vallah bizə yaraşmır. Biz analara da, vallahi Allah nə qədər gözəl Allahdır ki, gör. Anaları özü qoruyur, saxlayır. Sənin ürəyinə bir xof salır ki, bugün getkinə Samaya nənəyin yanına. Vallahi özündən gəlmirsən. Allahım haqqı Allah xof salır ürəyinə ki, bugün sən ora getməlisən. Allah var, rəhmi var. Biz Allahı inkar eləyə bilmərik, Allahın qoyduğu qanunda da getməliyik. Ay cavanlar, ay mənim balalarım. 2800 neçə nəfər şəhid vermişik. Biz bir illərin nə Noruz bayramı eləyəsik, nə bu bayramı eləyəsik, nə də ki, biz nə toy eləyəsik. Bu ölkədə bu boyda şəhid verən analara biz nə kömək eləmişik, nə eləmişik yedi vay Elşən onlara. Birinə bir kilo qət götürüb əlimdə getməmişəm, bir çay getməmişəm, gücüm çatsa. And olsun Allah'a, neçə gündür ürəyimdə vuruşdururam. Sizdən aynı qəbirsanlığın yanında bir şəhid var, bircə də namaz zamanı oğul. Bax, atamın, anamın görü haqqı, inan. Vicdanıma tüpürüm, neçə gündür çalışıram ki, bir şey eləyim əlimdə, gedim onun anasının yanına, onun əllərindən. Hava getməsizsən, zəng elə gəlmə. Quran haqqı onu istəyirəm. Hava ürəyinsizdə dinən gəlmə aparım. Allah haqqı erişən. Ürəyimdən keçən bir şey var, onu düzəltmək istəyirəm ki, gedəm onun yanına, onun kolunu alam. O, oğul üzüb qalmadı baxa, qız üzü yoxdur ki baxa. Bir daş divara baxır, axşam başını o nəyə qoyur yatır, o nə tər yatır. Mən bunu bilirəm, mən də anayam. Mən balam xəstədir, xəstəlikdən çəkirəm, amma o itidir.
İçidi təmiz. Heç nə yoxdur onun yurdun, ne ona yedirən ola. Amma yenə deyirəm, Quran haqqı yaxın günə, bir iki günə zəh vuracağım ki, gə məni apar. Gedim onun yanına, İnşallah. Ersin. İnşallah. Onun qəlbinə yol tapın. İnşallah. Bir ona istəyirəm, bir də o idarən telefonu rəhbində. Şöyle pişirən ananın oğlu. O iki şəhidin anasının yanına gidecek. İnşallah, inşallah. Bax Allah haqqı, ürəyimdən keçənləri Allah qəbul eləsin. Amin. Allah qəbul eləsin. Allah Amin. Səni qorusun. Çok sağ ol. Allah sənin valideyninə, canına, atana rəhmət eləsin. Bütün qalanlarına can sağlığı versin. Təşəkkür edirəm. Gülər üzvəsin, başına olun. Dönüm səni. Sağ ol. Qadan alaram. Çok Heç bir qəlbi Allah sındırmasın Amin. Allah. Amin. Biz nə yaşayırıq? Biz yaxşılıqdan ötürü yaşayırıq. Təşəkkür edirəm. Başına dönərəm sən, ay oğlum. Sağ. Allah səni qorusun. Sağ. Allah anana doyunca versin oğlum. Təşəkkür. 2 metr varmış bu dərinlik. 800 metrdir qazdığım quyunun dərinliyi. O bir misal var ha, deyir özgəyə quyu qazan özü düşər. Deyir qazıram da. Heç bax belə quyunu qazdığın yerdə qəhvədən oradan 1 kilo qızıl çıxdı, nə qararsan? Qazıntını davam eləyərsən. Deyirəm kasıbçısı var. Mən pulun lazım da görmüşəm çoxun da. Müşfiq yanına gəl dərmanda işləyirdi. Bir dəfə müşfiq səninlə dalaşdım. Yanına gəl barmağımı dişlədin. Hı? İndi onları çəksən elə mi? Ay, olanları deyirik də, başımıza gələni. Olanları mən uşaq da tonel. Başımıza gələni deyirəm də, nə? Xaloğluyuq canciyəri, elələrindən ki, indiyə qədər mehriban olmuşuq. Elələrindən belə də ölən bir gün zətən mehriban olaq. Mənim üçün o kəlçək ülçədən sən üstünsən. Yox, xaloğlu. Uşaq həmşə, vaxtı olanımızdan danışırıq da. Balancan həmişə tonu belə oğuldu. Sağ ol, qadan alın, xaloğlu. Mən zəhləm gəlsə deyirəm budur. Gəbiz burdan. Sənin üçün etibarla qara ilə dalaşdım. Yadıma gəl, hələ onu desəm bax dəhşət olar. Rəhmətli Müzəffər əmi yoxdur. Var idi, onu da yoxdur. Yox, şəhid olmuşdu. Hə, Allah rəhmət eləsin. Öləndən rəhmət. Çox pıtırıb cümdürər onun üstünə döydü. Bu da uşaq idi. Çayın üstündə nə qardı, nə? Simirdik. Hə, hamam çayının içində. Quran haqqı etibar düzəl uşaqlardan qara batacaq. Bunu cümdür döydülər. Güllü qala deyirdi. Şlanqla özüdə. Əllərlə aldım hərəsinin təbin adını. Dedim mə qardaşdılar ya bunlar. Qardaşsınız dedim mə. Deyəcəklər ki, rəhmətli yoxdur, qırırlar. O vaxtda müşk idman eləyən vaxtda neydi də? İndi cüyə eləmirəm ki, idman. Eləmi? Hə. Qabaq vaxtı dəhşət idman eləyirəm. Gönə deyirləm, qaqa, hər şey var idman eləm. Allah cəmatımıza dəyməsin, Allah bütün qapılara xeyriş qismət eləsin. Amin. Şəhidlərimizə, o pişamısına rəhmət eləsin. Amin. Əsgərlərimiz də Allah cəhəni sağlasın, qazılarımıza da şəfa versin. Amin, inşallah. Sənin kimi oğlana da Allah yetirsin ki, yaxşı qardaşlarla belə. Cəmatın əlindən tutursunuz. İcazə ver. Nə olar? İcazə ver bir dənə sənin bir episodun deyim də izləyicilər. Quran haqqı müşrik sahibi söz deyim. Bax, bərabər bir dəqiqə xal oğlu. And olsun Allah biz burada nə qədər həqiqət desək var. O qədər izləyicinin gözündə. Mən deyirəm işte. Eşitdə. İzləyicimizin gözündə. Mən tanıyan tanıyır, oxuyan kim tanıyır, bambalı kim səhv. Qulaq asır, bilirəm. İzləyicimizin gözündə o qədər uzaqlıq. Yəni izləyici deyir ki, bunlar da səmimidir. Sən görsədirsən onları, təkcə özünü. Xal oğlu. İzləyicimiz deyir ki, bax bunlar əsl həqiqət var, səmimi çəkiliş istəyir bizdən. Deməli nədən söhbət eləyirəm üçlük? Yəni olan bir episoddur. O vaxtı sən əsiyyətdən tez-tez gəlmişsən də evə. Bir gün dəyərli izləyicilər, müşfiqin rəhmətli atası, onu da qeyd edim ki, yəni kolxozun baş aqronom olub yoxsa buxaltır. Baş buxaltır olubdur. Yəni müşfiq deyil, deməli ziyalı ailəsindəndir. Yəni atası baş buxaltır olubdur, anası isə bağçanın baş həkimi olubdur. Bağçanı yox, xəstəxananın. Bəli. Kəndin başı. Bir sözlə müşfiq qardaşı, dəyərli izləyicilər, tez-tez əsgərdən gəlirmiş. Bir gün rəhmətli atası ilə anası Bakıda qulluq eləmişsən də müşfiq? 888-də. Hə, müşfiq qardaşın yanına gedibdilər. Nə isə tənəkli olmazsa bişirib aparıbdılar. Hə, bir sözlə müşfiqlə hərbi hissədə görüşübdülər, oturub söhbət edirdilər. Bunlar elə bil gəlib Gəlib görürlər ki, bir şey evdə. Qulaq asana qoy mən deyim sən Allah müşfiq. Müşfiq evdə. Sən canın ola qoy özüm deyim. Nə isə bunlar rəhmətli ilə anası gecə Bakıda deməli qonaq, daha doğrusu hərbi hissədən çıxıb gəlibdilər. Axşamı vaqonla gəlibdilər də elə bir rayona. Vaqon da səhərə yaxın çatır rayona. Müşfiq də zakaz maşını. Gecə müşfiq də zakaz maşınla Bakıdan gəlibdi. Bir sözlə darvazanı səhər-səhər döyübdülər. Müşfiq darvazanı açıb. Rəhmətli devay müşfiq. Sənə biz hərbi hissədə qoyub gəlməmişik.
Dəcəl olmuşsan, çox dəcəl. Kərpiş qırdığın yadına gəlmiş bir. 5 dənə kərpişi qırdı. Van Damme kino oyuna baxıb kərpişləri qırmağın. İşte vanlıq. Ay, nə qədər Van Damme kino oyuna baxıbdı. Van Damme 5 dənə 6 dənə kərpişi vurub qırıbdı. Xalam oldu deyib ki, Van Damme nə istəyəm mən. Bu da gəl. Amma qırmışdın da, biləyəndə qırmış kərpişlər də. Qocalmışıq indi. Hə, yox, yenə cavansan uşaq. Müşfik qardaşın gözəl səsi var. Müşfiklə dərmanda işləyirdi Şəhliyar. Gecəni səhərə qədər özü də neçəyə ay Allah. Günü 5 Məmmədə. And olsun Allah'a. 24 saatı 5 Məmmədə işləmişik. Müşfik yadına gəlir. Yadına çıxır Cəlilin oğlu işləmədi dedi mən götürə bilmərəm iyi. Ay onu kim götürə bilər? Orda kimi insan işləməz deyirdi. Biz işləyirdik. Ay müdür də insafsız idi. 70 ton gündə yük yığırdıq 5 Məmmədə. Bir qarın çörəyə. Yadına gəlmişik sən Allah. Yaxşı ki o cəmaət. Görsən mən nə zülmlər çəkirəm. Yaxşı ki o cəmaət 2 Məmməd, 3 Məmməd pul verirdi. O boyda yük yığılırdı. Ay Allah, adam indi fikirləşir. Allah balanı sağlasın. Allah cəmaətimə dəyməsin. İndi fikirləşsən adam dəhşətə gəlir ki, gör nə qədər avamçılıq olubdu. Qanmamazlıq olub. Uşaqların əməyindən necə istifadə edirdilər. Onda mənim 15 yaşım var idi, demişik. Yükü yığırdıq. Bir gündə 5 kamaz taxılı boşalt. 5 kamaz onu yığ. Səhərə qədər yatma, nədir nədir, ayda 15 20 pul alasın. Hədə çəkdim qutarını yığışdana da. Yox, öyle bir işi çəkirəm, xal oğlu. Çox sağ ol, ay müşfik. Bu biz Arafatdır da, qardaş. Sən elə belə kişinin oldu, sən bana. Təşəkkür edirəm. Olanlardan dedik, biz yalanı demədik ki. Ne? Yalandan özümüzün əşşir də. Gözüm belə olmuşam. Mən gözümüzün qabanda belə böyümüşəm. Yalandan özümüzün əşşir də biz belə olmuşuq, belə olmuşuq. Yəni uşaqlığımız belə keçibdi. Uşaqlığımızdan danışırıq. İkimiz də kasıb ailədən böyümüşük. Kasıb olsa mərd olmuşuq. Balta gətirin. Var. Hə. Sən qal mağazına getsən sən. Nəsə dəyişməyə? Hə, fakturasız heç nə gətirmə. Dəyiş fakturanı al gətir. Şu siqaret çəksən qalyan. Qalyan çəkir. Siqaret çəkmirsən də sən? Yox. Şu qalyanın nə xeyri var? Nəfəsə, səsə? Səs Allah verir. Bakan diye kopra kalıp götürürsen. Ara şey ya. Bir de. Müşfik yedirik biz xalı oğlu. Allah amanda, Allah qurunuzu versin qardaş. Zarafatımızdan, söhbətimizdən. Qazancınız, balanızın xeyrinə qismət olsun. Çox sağ ol. Allah elmə, obama, xalqıma bir də yaz qismət eləməsin, sarsıtmasın. Amin qardaş. Qəm gözyaşı verməsin, sevinç gözyaşı versin cəmaatıma. Amin. Bütün qapıları da xeyir iş qismət eləsin. Biz də gedək bala-bala bir parça çörək qazanaq balamıza. Yaxşı oğlanların, yaxşı qardaşların sayəsində. Amin. Sizin kimi qardaşların sayəsində. Çox sağ ol. Müşfik, bax bu səmimi söhbətimizdə nəsə bir problem yoxdur ki, qardaş. Nə ola bilər? Yəni efirə getsə olar? Nə olur, getsin, getmədi mənim üçün. Mən tanıyan tanıyır, mən hər kəsə ömrümüzəm bu yal. Oğurluq eləmirəm, nə işə çəmirəm, qumarboz oynamıram, kiməcə elə işmirəm, bir şey eləmirəm. Balamın xatirəsini çörək qazanıram, cəmaatım sağ olsun, çörək verim ona. Təşəkkür aymış. Sağ olsunlar ki, Allah cəmaatıma versin, cəmaatımız da bizə versin. Amin, sağ olun, qadana. Sağ ol, ay Müşfik. Nə, Müşfik, əziyyətlərin adamın gözünün qabına gəlində. Yayın 50 dərəcəsində avtobus, köhnə avtobusda qalırdı, dəmir avtobusda. Ay, bay, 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 bay. Allah Mirələmə də rəhmət eləsin. Amin. Mirələm vaqon verdi. Nə bilim? Zulümların çox olub, Müşfik. Adam yadına salır. Ay, neçə firmada işləyirdi, Müşfik. Nə bilim? Ay, dədən Allah. Şəhliyar, müşfik deməli fəhləşdiyib həmişə də, yəni. Amma bunun nə tər işləyib, nə tər əyin başına baxanda heç kim hiss eləməyib ki, bu, məsələn, 50 baş heyvanı gül kimi oldu. Hazırlayıb çıxıbdı, çiçək kimi.
Bir de rəhmətli atası müsiqi çox istəyirdi. O vaxtı yadıma gəlir, atası ilə, atan da oxuyurdu da, nə müsiqi? Atam konservatoriya qutarıb. Atası ilə bir oxuyurdular. Allah elimizə, obamıza toy qismət eləsin, xoş günlər qismət eləsin. Bir də bu qəmi, bu kədəri bizim ölkəmizin üstündən uzaq eləsin. Müsbüqü çəkilişimizdə görürdülər izləyicilərimiz. Restoranda oxuyanda görürdülər. Hmm. Hə, oldu ay müsbüq. Sağ ol, əziyyətinə qurban olun. Sağ ol, Allah balanızı sağlasın, Allah ölənlərinizə rəhmət etsin. Allah sənə də o gözəl atana rəhmət etsin. Vətənimiz üçün gedibdir. Şəhid olub, balasını, ailəsini, onun kimi neçə şəhidlərimiz. Balasını... Ailəsini, anasını, bayısını, qardaşını atıb, deyib, birinci vətən, ikinci ana, bayıcı ailə. Sağ olsunlar, Allah onlara rəhmət eləsin, qəbrlər nurla da olsun ki, biz şəhidlərimizlə fəxr edirik. Təşəkkür. Azərbaycanımızla fəxr edirik. Allah onlara rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin, şəfa versin. Və onlar olmasaydı, valla biz çoxdan buradan sürgünləmişdir, bizi gəcəz güdərlər, o dıqalar. Təşəkkür edirəm, müşfiq. 100 dənə onlar dünyanın dağıtsalar da, biz o Heydərəliyəm bir sözü var, birlikdəyik. Yumruğu birləşdirəndə tad demirlər ki, qoca pələt coşanda elə belə, erməni heç xəritədə adı yoxdur, amma Azərbaycan Azərbaycandır. Azərbaycan qeyrətinə qurbanım, yaxşı qardaşlara, analara, bacılara, əmrlərə, dalələrə qurbanım. Onlar elə övlətlər dünyaya gətirib ki, bugünkü gündə vətəni çıtma çala-çala oynadı, ölümünə qorxmadı, gözün qabağına dedi, mən gedirəm, bacılarımızı, analarımızı qorumağa, qardaşlarımızı, əmlərimizi qorumağa. Sağ olsunlar. Allah onların analarına ömür versin, səbir versin. Torpaq sana ömür versin balalarının ailəsinə. Səbir yaxşı şeydir. Onlar qırmızı hərflə yazıldı tarixə. Onlar tarix yazdılar. O indi bizim vaxtımızda oxuyublar, tarif. Nə bilim, Herakl, Merakl. Onlar boş söhbətdir. Həqiqətən tarix yazdı bizim qeyrətli oğlanlarımız. Allah onlara qəbir nurla doldursun. Vallahi. Amin, amin inşallah. Çox sağ ol, ay müşfiq. Sağ ol qadınım. Allah səadət dəyməsin ki, sizlərə də dəyməsin ki, gəlib belə ağ bir çay anaları, qardaşları, kəsiblərin əlindən tutub, ailəni yığırsınız, birləşdirirsiniz, ailə dağılmağına imkan vermirsiniz. Yaxşı qardaşların sayəsində, sizin sayənizə, göydə Allah yerdə də onlar. Siz. Təşəkkür edirəm, ay müşfiq. Vallahi, hər adamın işi deyil. Çoxlara əlinə, nə qədər lubu adam telefon götürər əlinə çəkər, video çəkər, nə bilim nə qarar. Onu yerinə yetirmək lazımdır. Hərəkət eləməlidir, kiminsə əlindən tutmaq lazımdır, yıxılanın əlindən durğuzmaq lazımdır. Bu kişinin oğlu o kişidir. Sən də onun kimi, obrçilər də onun kimi yana. Yaxşı Təşəkkür. Qardaşlar Rusiyadan, xarici ölkədən köməkli eləyir, sağ olsunlar. Görün necə gözəl analar, heylə övlətlər böyüdüb dünyaya gətirib ki, yer-yəsə elçən nəvecnə, ya sən nəvecnə bu suyota titrə-titrə gəlib deyə, qoca anı yana arxa durmuşsunuz. Allah salam onu götürəcək. Elə Məşhədi Kərbəlayı sizsiniz. Çox adam gedir deyir, mən Məşhədiyəm, Kərbəlayəm. Adı qazanır. Mənim deyim, mamam oğlu, bax deyər kimi. Görsən qeyrətinə qurban olun, sizin kimi. Sağ olun, müşfiq. Belə lazımdır. Təşəkkür edirəm. Qeyrətlərinizə qurban olun. Baxtiyarın da, sənin də. Sağ ol, var olun, müşfiq qardaş. Dəyərli izləyicilər, Allah bütün xeyr-xalq millətimizi, xalqımızı qorusun. Bugünə olan ikinci, üzr istəyirəm. Birinci videomuzun çəkilişini sona çatdırıram. İnşallah, dəyərli izləyicilər, ikinci çəkilişimizdə Samaya xalanın hamamının tam başa çatmasında görəcəksiniz. Günel balanın evində gedən işləri və Günel balaya göndərilən yardımlarında hər birini görüb şahid olacaqsınız. Bizdən bu qədər, dəyərli izləyicilər, sizdən xahiş edirəm sizlərdən ki, çəkilişimizi bəyənin, paylaşın ki, daha çox insanlar tərəfindən bizim bu xeyriyyə işləri görünsün, inşallah. Onu balla yeyərsən, deyərsən, Samaya nənə mənə düzgün. Çox sağ ol, Samaya nənə. Bu camış sürün bəs hardan alırsan? Mən Əlyanlıdan incə adil gətirdik. Neçəyədir Samaya xal 10 litri? Mənə 1 manta verir, amma bazarda 1.50-yə. Dedin, deməli, pişəcək, soyandan sonra? Qoysun xaladenikə, qəşəng yüzü özə az xodda qoysun, ha bişəndə, qalın xodda olmaz. Qaçsın onu qoysun orada, səhər duranda qazanı götürsün, qoysun çölə, qaymağı yıxsın qəşəng, lay lay belə. Hı. Yıxsın qabı, altında çalsın,
İneğin sütünden. Hə, deməli altında çalacaq, olacaq yenə qatıq. Ay maşallah. Hə, ona görə deyir. Gəl, gəl onu götür qadan alım. Hə. Qoy maşına. Oldu Samay xala. Sağ ol. Sağ qurban olum. Sağ ol var ol. Allah görsən bir iki günəmi, bir günəmi məni bir dəfə apar o şəhərə. Haçan desən Samay xala, zəng elə gəl ki, mən hazıram, gəl məni apar şəhərə. Bir iki əlimi alacağım. Oldu. Göre. Allah sənə var eləsin. Ay Şamxat. Bax buranı birdən yadına çıxar. Profka şurup elə. Yaxşı, yaxşı. Bir də bunu izləyicilərimiz demişdi içəri qoyun amma üstünə navet çəkəcək də bunun havası. Bir də Şamxat bunu sarmaq olar, izolyasiya eləmək olar. Hə. Deyə bax bu nədir bu? İstilik. Aha. Bunlar nə yedir? Ariston. Ariston. Sarmaq olar onu. Aha, yox. Onda sarıyaq da onu ki şaxtamaqda vurmasın. Sən onu istəyirəm ki üstün örtülsün. Şamxat. Al da al o 2 metr 3 metrinə getsin onu qəşə sarı sən Allah. Yox, yox. Başına dönüm qoyma. Yuxarıda da bu çarda nədir bu? Çəni xamut almısan? Ha. Möhkəm elə bax küləyə müləyə var. Vurarsalar yerə. Yox. Oldu. Bu gün gəl bunu görə biləcəyik. Tam hazırını. İnşallah paylaşım zəng edəcəm. Hazır olanda denən gəlib həm çəkək sənin işini göstərək, həm də elə işin yekunu göstərək. Oldu, təşəkkür edirəm. Sağ ol. Sağ ol. Hamınız Allah. Təşəkkür.